Salam değerli dostlar, her birinizi hoş gördük. İşimizi bağlasalar da, bırakmasalar da biz yine necə deyirlər, təslim olmuruq. Yine de öz ampulamızdayıq, öz sözümüzü demək qüdrətindəyik ve Allah'ın yarattığı bu gözəl təbiyyətdə biz, mən yani öz fikirlərimi deyirəm, sizinlə fikirlərimi bölüşürəm, şükür bugünə. Çünkü Zərdüşt Peyğəmbərin gözəl sözü var, deyir, dünyada hələ ən dəyərli şeylər pulsuzdur. Havamız ala bilməzdər, təbiyyətin gözəlliyini ala bilməzdər. Yəni Allah verirsə, onu bizdən heç kim ala bilməz. Ona görə qərara gəldim ki, bu biraz mehli, quş səsləri ilə zəngin olan bu yaşıllıqda sizlərə öz fikirlərimi deyəm. Bugün ayın 22-sidir. 22 iyundur, yayın ilk günü deyək, yeni bir gün başlandığı bir dövr deyək, karantinində ikinci günüm. Amma hər şey inşallah qaydasında olacaq. Bilmirəm, məndə bir şey mövzu çox olur. Bir xətt götürmək istəyirəm, bir də görürəm. Sonradan baxanda görürəm, 10-15 şeydən danışmışam. Hamısından da yarımçıq. Əvvəlcə gəlin kanalımızla bağlı danışım. Artıq mən o təbrikləri dayandırmışam. 22 təbrik hələ qalıb. Düzdür, onun bəzisi keyfiyyətsiz idi, bəzisi o YouTube-a qoyulası deyil idi. Çünki tam biraz yarımçıq idi, nə deyildiyi anlaşılmayan idi. Bəzisi siyasi yönümlü adamlar idi, biraz kəskin danışmışdılar. Mən də istəməzdim nə onlara, nə kanalımıza təhlükə olsun. Ona görə dayandırdım. İndi bir neçəsi var, hələ düşünürəm o barədə. Yəqin ki, day bəs eləyər. Əvvəl düşünmüşdüm günə 3 dənəsini qoyam, amma məncə bəs elədi. Həm də o uşaq sevinci ilə də eləməyək ki, bizi təbrik elədilər neynə də. Maşallah, dost tanışlarımız, nüfuzlu insanlar çoxdur. Hamısına şəxsən zəng edib desəm ki, yarım saatda təbrik yaz göndər, hamısı göndərə. Sadəcə YouTube-dan elədiyim müraciətə görə kim eşitdisə, duydusa, onlar göndərdi, sağ olsunlar. Hamısına ayrı-ayrılıqda minnətdarlığımı bildirirəm. Bugün yenə də sizin suallar var mənə, ünvalanan suallar var. Onunla bağlı istəyirəm biraz danışam. Əvvəla soruşurlar, artıq Qarabağ 3-cü, 4-cü sıradadır. Daha çox soruşurlar koronavirusla bağlı ki, bu nə vaxt qutaracaq. Bu xəstəlik olsa bəlkə də tapıb o sonunu bildirmək olardı. Amma təəssüf ki, bu iradəvi bir şeydir. İradədən asılı olan bir gedişatdır ki, dünyanın ağaları sayan insanlar nə vaxt istəsə o vaxta qutaracaq. Yəni müxtəlif versiyalar yenə səslənməkdədir. Nə bilim, Çin dünya iqtisadiyyatının artıq 70%-ni nəzarətdə saxladığına görə Amerika buna dözə bilmədi. Çini zərərsizləşdirmək üçün bunu eləyib. Bilirsiniz, bütün ehtimalların hamısında bir oyun olduğu göstərilir. Azərbaycanda nə baş verdiyini özünüz bilirsiniz. Biz hətta o qədər ciddi nəzarət edirlər ki, mən 3 dəfə bu koronavirusla bağlı çıxış elədim, bəzi həqiqətləri dedim. Üçündə də YouTube-un özü mənim videomu sildi. 20 min baxan var idi, 11 min baxan var idi. Ən çox da sürətlə baxılırdı. Bəlkə bugünə qədər qalsa 150 min, 200 min baxış olardı. 2,4 qramlıq virus yalanları adlı videoma. Amma təəssüf ki, YouTube özü silir, yəni icazə vermir də danışaq, neyiniyək. Amma yenə də boş durmayacaq, heç olmasa bir gün də YouTube-da qalsa qoy baxsınlar. Statistika göstərir ki, bir vaxtlar o tüğyan eləyirdi xəstəlik dedikləri, o COVID-19 tüğyan eləyirdi İspaniyada, İtaliyada, Çində. Artıq bugün onlar heç ilk onluqda da deyil, statistikaya görə deyirəm. İndi birinci yerdə Amerikadır, ikinci yerdə Braziliyadır, üçüncü yerdə də Rusiya. Yəni, təlatümlü bir məqamdır. Halbuki, hər yerdə bizdə aprel karantini olanda Braziliyada hər kəs çimərlikdə çimirdi, deyirlər, bizə dəxli yoxdur. Amma elə bir hal gətirdilər ki, indi artıq dünyada ikinci yerdə gedir Braziliya. Yəni, hətərən-pətərən danışmayın, bizim sözümüzdən çıxmayın. Belarus deyirdi, Belarusu da artıq incitməyə başlayıblar. Başqa imtina eləyən ölkələrdə, ilk imtina eləyən
qəbul eləməyən İtaliya idi. Gördünüz, Çindən sonra İtaliya birinci yerə çıxdı. Yəni bax belə bir oyunun getdiyi söylənilir. Biz mən hər çıxışımda da deyirəm, o stilindən çıxışlarda bir oyun olduğu aşkardır. Xəstəliyi inkar eləmirik. Koronavirus deyilən bir xəstəlik var, COVID-19 hətta var, yoluxma var, sulanlar var. Amma hər adamı götürüb o adından sənədləşdirmək də olmaz. Ağ eləmək olur bu. Artıq yəni ilk çıxış eləyəndə martın 5-dən mən çıxış eləyirəm. Bu barədə təkzib edici xət götürmüşəm. Artıq bu gün siyasi dairədə hətta tanınmış həkimlər belə bunun nə oyun olduğunu, necə yalançı bir şey olduğunu deyir. Məsələn, bu günlərdə eşitdim ki, bir şəkər xəstəsini yenə də Bakıdan götürüb aparıblar. İki gün sonra deyiblər, öldü koronavirusdan. Meydini də, yəni nəşini də ailəsinə təhvil veriblər. Belə də yoxdur. Şəxsən tanıdıqlarımız da var axı. Biri böyrək çatışmazlığından ölüb. Biri ürək çatışmazlığı, mən tanıdıqlarımı deyirəm hələ. Ürək çatışmazlığından ölüb, şəkərdən ölüb, qəzadan ölüb. Başqa şeydən, onun hamısını götürüb yazırlar. Nə, siz açıqlama verməzik ki, insanlarda şübhə də yaranacaq. Mən demirəm, bu boşuna verin. Bu virus var. Amma tutaq ki, ölkə üzrə bəlkə 2 nəfər ölüb, bir 100 nəfərdə o xəstəliyə tutulubsa da sən bunu neçə 100 min, 50 min, nə bilim neçə min sağaldı getdi. Hələ bunun əlacı tapılmamış deyirlər, sağaldı getdi. Heç olmasa deyin ki, 2 həftə saxladıq, nə bilim, 1 həftə, 5 gün saxladıq, çıxmadı. Yəni ölmədi, biz də buraxdıq getdi. Bəhram bir iki dəfə təksib eləyən kimi görsünüz, onu da nə hala saldılar. İndi sabah bəlkə məni də aparacaqlar ki, bunda da o var imiş. İnanmayın belə şeylərə. Mən ümumiyyətlə o şeylərə yaxınlıq da yoxdur. Siz nə bilim, biraz öskürən kimi, askıran kimi tutub basıb aparırlar o tərəflərə ki, yəni bax bu da sənin cəzan. Mən də bunu istəmirəm. İnsanları aldatmaq olmaz. Azmı zülüm çəkir bu cəmaat. Siz də bir tərəfdən qorxuda, ürküdə saxlayırsınız, evdən çıxma deyirsiniz, başqa şeylər deyirsiniz. Mən bunu qəbul eləmirəm. Nə vaxt qutaracaqda yenə də özlərindən asıldı, amma bir mənbədən öyrəndiyimə görə sentyabrın 5-də Avropada bir tədbir var, hamı orada iştirak eləməlidir. Yəqin ki, həmən vaxtda qutarar. Bəziləri var, bu insanları lap təlaşda saxlamaq üçün deyir, 2023-cü ilə qədər davam edəcək, nə edəcək. Amma mən bir şeyi lap, belə deyim də, bədbin yanaşsam belə, mən bilirdim ki, 2000-ci illərdən deyirdim ki, 2012-dən etibarən dünya elə bir gərginlik yaşayacaq ki, üçüncü dünya müharibəsi kimi bir şey olacaq. Nə qədər sıxsalar da alınmır. Çünki artıq o rəqib güclər bir-birinə bərabərləşirlər. Belə olanda adətən dünya müharibəsi olur. Bu dünya müharibəsindən isə belə olmağı yaxşıdır. Çünki dünya müharibəsi olarsa, kosmosu zəhərlənər, dünya atmosfer çox çirklənər, dağıntılar, ölüm daha çox olar və dəhşətli olar, əlillər olar, bərp eləmək çox çətin olar. Amma bu heç olmasa biraz başqa cür. Yəni bütün dünya müharibəsi dünyanın yenidən bölüşdürülməsi, iddialarını təmin eləmək üçündür. Birinci dünya, ikinci dünya müharibəsində gördüyünüz kimi bütün Avropanı Amerika götürdü, qalan yerləri də SSR-i götürdü. Yəni dünyada iki nəzarət oldu. Artıq indi bugün Çin var, hətta Hindistan. Mən düşünürəm ki, Hindistan yaxın 10 ildə dünyanın üçüncü dövləti olacaq. Ya Rusiyanı, ya Çini ötüb keçəcək. Ola bilər Amerikanı. İndi biz bilmirik. Amerika inanmıram, çöksün. Amerika çox güclüdür. Amerika qitə olaraq dağılsa belə Amerikanın gücü güclü. Ona görə yəni üz çevirmək də olmur. Bu baxımdan deyirəm ki, bu dünya müharibəsi olmaqdansa belə olmağı yaxşıdır. Başqa söhbətim də olacaq, inşallah danışarıq.